Değerli Kanal 13 izleyicileri, hal-hazırda yangından bir saat kesmesine bakmayarak yangın intensif formada devam edilir. Fövqəladə hallar əməkdaşları nə qədər, yəni zəhmət çəkirlər, istirahat çalışırlar, lakin ərazidə plastik çox olduğu üçün yangını ram etməyə çətinləşir. Hətta əraziyə Fövqəladə hallar nazirinə məxsus helikopter cəlb olunub, vertolyot cəlb olunub əraziyə. İndi biz ərazinin çöl hissəsindəyik, yangını şiddətləndirmək üçün media nümayəndələrini ərazidən çıxarıblar. Polis nəzarətində də hal-hazırda ərazi gördüyünüz kimi çox sayda yangın söndürmə vasitəsi Nəsimi və Xətai rayonu yangın söndürənləri də əraziyə cəlb olunub. Yəni əlavə naryadlar cəlb olunub. Əslində qalsa bura Nərmanov ərazisi sadəcə bax sabunçu iradi qəbul etməyən Nəsimi hal-hazırda helikopter gəlir. Mən onu sizə göstərməyə çalışacağım. Dəyər izləyicilərimiz, daha sonra avtobusun içindən gələn şiddətlənir. Onunla mübahisə etməyə və avtobusun sıçanın arkasında əyləşməkdən çəkinir. Kanalımızın kanal çəkinə daxil olan görüntüləri sizlərə təqdim edir. Buradakı insanlar gördüyünüz kimi yaxında yaşayanlar, burada işləyənlər çox narahatdılar. Bizə içəridən görüntülər gəlir ki, iki FN əməkdaşı, Fövqəladə Hallar Naziri əməkdaşı zəhərləniblər, əraziyə təcili yardım cəlb olunub. İçəridən gələn görüntüləri indi mən siz izləyicilərə təqdim edəcəm. Yaxınlıqdakı Böyük Şor gölündən helikopter vasitəsilə əraziyə su gətirilir. İndi videonun sonunda mən sizə görüntüləri də, içəridən gələn görüntüləri də göstərəcəm. Ərazidə xeyli sayda insanlar toplaşıb, yangının gedişatını izləyirlər. Həm bu ərazidə işləyənlər, həm də ərazidə yaşayan şəxslər ki, görürük burada toplaşıb, yangının gedişatını izləyirlər. Ərazidə polis əraziyə kənar şəxslərin girişini tamamilə məhdudlaşdırıb. Gördüyünüz kimi, yalnız idarə ilə İçəridə çalışan şəxslər içəri daxil ola bilirlər. Çünki içəridə hal-hazırda təhlükəli vəziyyətdə dam hissəsi, yəni yangının təsirinə çökür. Yangın davam edir. Mən sizə deməli yayımın sonunda göstərəcəm kadrları. İçəridə bizim qəhrəman Fövqəladə Hallar işçilərinin necə yəni əziyyətlə çalışdığını, zəhərləndiyini həqiqətən də canlarını ortaya qoyub çalışdığı görüntüləri göstərəcəm. Ərazidən digər nəqliyyat vasitələri təxliyə olunur, ərazidən çıxarılır. Bu istiqamətdə gələn yollarda ciddi sıxlıq müşahidə olunur, yollar bağlanır. Görürsünüz, arxa hissədə görüntü məhdudiyyəti var. Ciddi formada arxa hissədə görüntü məhdudiyyəti var. Əsas ərazidən məqsəd mülki avtomobilləri uzaqlaşdırmaqdır. Hal-hazırda Dövlət Yanğından Mühafizə Hissəsinin qərargah rəisi də ərazidədir. Bəli, Dövlət Yanğından Mühafizə Hissəsinin qərargah rəisi ərazidədir. Bu mülki maşınların da bu dar yolda olması da yanğını söndürənlərin işini biraz da çətinləşdirir. Hal-hazırda görüntüsərdən əşyaları daşıyırlar. Sizə bu ərazidən son məlumatları verməyə davam edirik. Əfsus olsun ki, digər tərəfdən yolu bağlamadıqları üçün bura mülki maşınların da daxil olması biraz da hərəkəti çətinləşdirir. Yəni, yangın söndürənlərin işini çətinləşdirir. Burada şəkil çəkdirən insanlar da var. Bilmirik, nə məqsədə çəkdirirlər, bir-birinin şəkilini çəkirlər. Bəli. Belə. Hal-hazırda, yəni, içəri kənar şəxslərin girişi tamamilə məhdudlaşdırılır. Əraziyə deməli digər rayonlardan da yangın söndürənlər cəlb olunur. Nəsimi rayonu, Xətai rayonu. Amma ərazi olaraq hal-hazırda biz Nərmanov rayonu ərazisində. İndi mən sizə qəhrəman yangın söndürənlərimizi içəridən bizə gələn görüntüləri daxil göstərir.
yangının şiddetinden, yani xüsusi dereceli çağırış yangındır dediğiniz gibi. Çünkü artık diğer rayonlardan cəlb olunursa artık bu, yani yüksek dereceli o çağırış dereceleri var bildiğiniz gibi. Birinci dereceli, ikinci dereceli, üçüncü dereceli. Evet.